Həyat ümumiyyətlə olumla ölüm arasında bir sınaq müddətidir. Firzə xanım, Fəzəl müəllim. Və bu sınaq müddəti hələ bizim üçün bitməmiş bir sınaq müddətidir. Bizi bundan sonra nələr gözləyir, biz onun hələ də fərqində də deyilik və onu da bilmirik. Bugün Fəzəl Ağamalı bu sınaq müddətinə özünü nə dərəcədə hazırlıqlı hesab eləyir? Uca Tanrı insanı yaradanda onun talihini də yazır, kodlaşdırır və həyata buraxır. Nə gözəl ki, insanın taleyinə Allah xoş məramlar yazsın, xeyirxahlıq yazsın, humanizm yazsın, insanpərvərlik yazsın və vətəninə, xalqına böyük sevgi hissi yaşadan bir talih qismət eləsin. Bu, mənə görə çox böyük xoşbəxtlikdir. Bu baxımdan mən öz keçmiş həyat yoluma nəzər salanda haqqım yoxdur ki, narazı qalım. Təbii ki, bir dağ kəndində Zəngəzurun Qarakilsə bölgəsinin, dağların qoynunda olan Şıxlar kəndində anadan olmuşam. Həyatım deməzdim ki, çox yaxşı keçib, firavan keçib, yox. Bunlardan tamamilə uzaq bir uşaqlıq və yeniyetməli illərim olub. Bu, həmin dövr üçün çox xarakterik idi. Mənim yaşıdlarım oxumaq istəyində və həvəsində olanlar. Bir tərəfində nənələrimizin tikdiyi parça, çanta demək mümkündürsə. Bir əlimizdə də allabaş, içində pendir, şor və yaxud göy-göyərtə olan bir çörək parçası. Onunla qoyun quzunun dalından gedərdik, mal heyvanın dalından gedərdik. Bu tərəfdə dərs oxuyardıq. Bunu mən də yaşamışam, digər yaşıdlarım kimi. Qutarmışam orta məktəbi, Bakıya gəlmişəm. Fəhlə işlədim. İndiki 3-cü, 4-cü mikrorayonların tikisində mənim deməyim olub. Orada montajçı işləmişəm, yəni fəhlə kimi. Bir il. Bir il yox, belə harca bir ilə yaxın. Sonra iyun ayında kəndimizə getdim, yadıma gəlib, bibimi aparmışdım. Məktəbin direktoru mənlə rastlaşdı. Dedi ki, nə oldu, getdin Bakını gəzdin, gəldin mi? Bu söz məni çox ağır təsir elədi. Deməli, ikinci günüydü. Mən hələ bir neçə gün burada qalmalıydım, fikrimcə. Gəldim, rəhmətli anama dedim ki, mən sabah çıxıram. Niyə çıxırsan, nə olub çıxırsan, dedim, yox, çıxıram. Sabah mən getməliyəm Bakıya. Atam da gəldi rəhmətli, o da dedim, niyə çıxırsan, dedim, yox, getməliyəm. Mən getməliyəm, hökmən getməliyəm. Demədim də, niyə getməlisən, niyə getməliyəm. Gəldim, işdən çıxdım, yadıma gəlir, iyun ayının 12-sində, dəqiq yadımdadır. Çıxdım və oturdum kitabların üzərində. Və avqust ayında imtahan verdim, ən yüksək balla, yəni 15 mümkün baldan 14-dən topladım, birisi qəbul oldum. Qanar həyat başladı, Fəxriyə xanım. Universitetin tarix fakültəsi həmişə inqilab beşiyi olub. Orada fərqli bir ab-hava var idi. Mən də o ab-havanın içərisinə düşdüm. Əslində, mən universitetə gələndə Azərbaycanın azadlığı, Cənubun şimalla birləşməsi ideyalarının içində idim. Dediyim kimi, bunu kitablardan oxumuşdum. Universitetə qaynar həyata düşdüm, ətrafımızda tələbə yoldaşlarım, universitetin müəllimləri, bizi Azərbaycan tarixindən, Azərbaycan xalqının taleyindən danışarkən, əslində biz vətənpərvər bir gəncə çevrildik, millətimizi sevən bir gəncə çevrildik və bu mənim həyatımda həlledici rol oynadı və talihimi daha da qətiləşdirdi və vətənimin azadlığı, müstəqilliyi və eyni zamanda xalqımızın üçün, xalqımızın problemlərinin həllində bir vətəndaş olaraq, bir oğul olaraq həyat yolumu seçdim və bu həyat yolum hələ də davam etməkdədir.